Rusiya Ukraynanın şəhərlərinə hücumlarını davam etdirir. Strateji əhəmiyyətli obyekt və əraziləri ələ keçirməklə yanaşı Rusiya qüvvələri mülki infrastruktura da zərbə vurub. Odessa'ya atılan zərbələr çox sayda insan tələfatına səbəb olub. Rusiyalı rəsmilər isə sivillərə hücum etmədiklərini iddia edirlər. Rusiya silahlı qüvvələri Lisiçansk şəhərində hücumlarını davam etdirir. Şəhərdə yerləşən neft emalı zavodu artıq rusların nəzarətinə keçib. Müdafiə Nazirliyinin sözçüsü İqor Konashenkov bu barədə məlumat verib. Onun sözlərinə görə qüvvələr şəhərə doğru irəliləməyə davam edir. Rusiya silahlı qüvvələri Lisiçansk bölgəsində uğurlu hücumlarını davam etdirir. Son 3 gün ərzində Lisiçansk neft emalı zavodu, Matroskaya kömür mədəni, jelatin fabriki və Topolivka qəsəbəsi ələ keçirilib. Müttəfiq qüvvələr artıq Lisiçanskın özünə yaxınlaşıb. Bu ərazidə Ukrayna ordusu böyük itkilər verir. Rusiya silahlı qüvvələri Ukraynanın liman şəhəri Odessa'da da hücumlarını davam etdirir. Lisiçanskdan fərqli olaraq burada onların hədəfi yaşayış binaları olub. Raket zərbələri 9 mərtəbəli binanın bir hissəsini tamamilə çökdürüb. Ukrayna prezident apartının rəhbərinin müavini Kiril Timoşenkonun sözlərinə görə hücum nəticəsində ikisi uşaq olmaqla azı 19 nəfər həlak olub, 30 nəfər xəsarət alıb. Yaxınlıqda yerləşən 14 mərtəbəli binaya da xeyli ziyan dəyib. Biz zərbə səsləri eşitdik. Yaxınlıqda yaşayırıq. Hadisə yerinə gəldik. Fövqəladə hallar xidmətinin işçiləri və yerli sakinlərlə birlikdə vəziyyəti qiymətləndirdik və sağ qalanlara kömək etdik. Təəssüf ki, ölənlər də var. Rusiya prezidentinin köməkçisi Dmitri Peskov Odessa'ya hücumla bağlı xəbərləri təkzib edib. Bildirib ki, onlar mülki əhali və ya mülki infrastrukturu hədəfə almayıblar. Peskovun sözlərinə görə Rusiya qüvvələri Ukraynada yalnız silah-sursat anbarları, hərbi texnikaların təmir olunduğu obyektləri, muzluların cəmləşdiyi və təlim keçdiyi yerləri, o cümlədən muzlu döyüşçülərə hədəf alırlar.